Salam uşaqlar, gəlin yüklü zərərciklərin periodu, radiusu başlığındakı 111-ci sualımıza baxaq. Nə deyir bizim üçün? Deyir ki, proton induksiyası 2 milli-test olan bir cis maqnit sahəsində çevrə üzrə dövr edir. Protonun dövr etmə periodunu mikrosaniyə ilə hesablayın. Mən bilirəm ki, uşaqlar, yüklü zərrəciyin, yəni protonun dövr etmə periodunun düsturu nədir? T bərabər idi 2 pi m bölünsün QB. İndi baxırıq, məsələdə verib bizə gördüyünüz kimi pi-ni mötərəzədə 3. Protonun kütləsini verib bizə neçə? 1/6 vurulsun 10 üstü mənfi 27. Bir digər tərəfdən protonun yükünü verib neçə? 1/6 vur 10 üstü mənfi 19. İnduksiyanı da vermişdi neçə? 2 milli Tesla, yəni 2 vurulsun 10 üstü mənfi 3. Bu 1/6'lar getdi. Bu 2'lər getdi. Qaldı onda sürətdə 3 vur 10 üstü mənfi 27. Məxrəcdə isə 10 üstü mənfi 22. Əlbəttə ki, 10 üstü mənfi 22 yuxarı qalxanda müsbət oldu. Yəni 3 vur 10 üstü mənfi 27 vur 10 üstü müsbət 22. O da bizə verdi 3 vur 10 üstü mənfi 5. Cavabı bizdən nədən istəyir? Mikrodan. Mikro nə idi? 10 üstü mənfi 6. İndi neçə dənə sıfır çatışmamazlığı var? Bir dənə. O çatışmayan sıfırı əmsalımızın, yəni 3'ün yanına gətirib qoydum. Olduğunda 30 vur 10 üstü mənfi 6 ki onsuz da 3 vur 10 üstü mənfi 5'dən 30 vur 10 üstü mənfi 6 eyni şeydir uşaqlar. 10 üstü mənfi 6 mikronun payınadır. Onda elə cavabımız nə oldu? 30 mikrosaniyə. Qurtardı getdi.